Əuzü billahi minəşşeytanərrəcim. -ra Bismillahir-rəhmanir-rəhim. Rabbişrah li sadri, və yessir li əmri, vahlul 'uqdatə min lisani, yafqahu qawli. Cəlamelmi kitabının 112-ci səhifə yazısı, 4-cü fəsil, səhifə 294, mövzu qəza və qədər dilimiz kimi qəzava qədər məvzudur, çox dərin məvzudur, çox incə bir məvzudur və bizim dilimizdə çox bu söz işlənir. Allahın qəzava qədəri. Görəsən belə olsaydı nə olacaqdı? Allah məcəll bilmirdi falan. Müxtəlif suallar, şübhələr bu barədə edilir. Bəlkə deməyimizin və suallar verməyimizin səbəbi də bu məsələləni biz dəqiq bilmirikdəyə bu şübhələr və bəlkə ifadələri işə düşür. Şamam elmində əsas bəhsərən biridir bu. Bəzi hallarda biz qəza və qədəri, talə məsələsi ilə qarışdırırıq və ya da deyirik ki, bir-birinə yaxın mövzulardır. Bu qəza və qədər məsələsi filosofların və kəlamçıların diqqətində cəlb edib. Hər bir insanın həyatında mühüm rol oynayır bu qəza və qədər məsələsi. Bəzi hallarda dediyimiz kimi taley, bəzi hallarda alın yazısı. Biz buna deyirik müxtəlif hallarda müxtəlif ədəbiyyatlarda bu söz yazılır və deyilir. Şairlər, yazıçılar bu haqqda da danışırlar. Dindarlar isə bu məsələni Allahın elimi ilə və Allahın iradəsi ilə əlaqandırırlar. Ateistlər isə onu maddi səbəblərdən qaynaqlanan zərrətə məxsus birliklər, dillər ki, bu ateistlər dillər ki, bu qəza və qədər maddi səbəblərdən qaynaqlanır. Hər halda Qəzəvə qədər ümumiyyətlə İslam dininin inkar edilməz faktlarından biridir. Bu barədə ailələrimiz var, hədislərimiz var. Və bu haqda da İslam məzhəbləri arasında fikirləyi var. Nə qədər ki İslamda məzhəblər var, fiqələr var. Buların özləri arasında da Qəzəvə qədər mövzunda fikirləyi var. İçönzə qəza və qədərin mənasını bilək. Bilək ümmətin nə deməkdir bu. Ta biz o barədə dəqiq bir söz deməyə sübutlarımıza əsasən haqqımız olsun. Yoxsa mənasını bilmədiyimiz şeyi, əlimizdə heç bir fakt olmadığı halda bizə heçim haqq verməz ki, insan gəlsin, bu barədə bir qəra qəbul etsin. Həbər sözün leksikoloji mənası var da. Gələk biz həmin kəmnə leksik, yəni lüğətdə olan mənası nədir? Onu bilək. Qədər sözü və qəza sözü. Lüğətdə nədir? Qədər məsəl bizdə bu şey təxmin işlənir. Məsələn, bura qədər bəsdi. Məsələn, bu qədər çay sus. Bura qədər məsələn, evin hündürlüyün qaldırıq bəsdir. Bu qədər nə bildirir? miqdarı ölçüsü, həddin, tutumun qədər, yəni ölçü. Qədər, yəni miqdar, tutum, hədd mənasındadır. Bəs qəza nədir? Qəza bir var şəriətdə namazın, orucun qəzası. Bu başqa ifadədir. Bilirsiniz də elə Yəni əslində terminlər var ki, bir fakültədə başqa mənanadadır, başqa fakültədə başqa mənanadadır. Qəza şəriət elmində, fikhdə, risalədə belədir. Vaxtında yerinə yetirilməli əmərlərin yerinə yetirilməsini bildirir. Allah ulan borcumuzu bildirir. Namazımızın qəzası, orucumuzun qəzası. Amma kəlamda başqa mənanədir qəza. Qəza nədir? Höküm sona çatdırmaqlıq və yaxud da qətiyyət. Yəni budur. Hökmlədi. Tən edildi artıq. Ancaq budur. Qətiyyət nədir? Yəni 100% fazı budur da. Sona çatdırmaq. Nöqtələ qoydu vəsalam. Deməli, qədər budur ki, hər hansı bir şeyin tutumu, ölçüsü, miqdarı, həddi mənasında qaza yəni ki, hökm. Qaza yəni qətiyyət qəza yana yəni, çıxmağa çatdırmaqdır. İndi bunun, yəni qəza və qədərin növləri var. 2 hissəyə bölünür. 1. Elimi qəza və qədər, feili qəza və qədər. Elimi qəza və qədər nədir? Elimi qəza adının məlum olduğu kimi Allahın elimi ilə bağlıdır bu. Feili adına məlum olduğu kimi feil, yəni iş, əməl, proses, hərəkət. Allahın feili ilə, əməli ilə, hərəkəti ilə bağlı olan qəza və qədər. Yəni Allah Taala elmi cəhətdən bir şey ölçür, bir şeyin ölçüsünü bilir və ona hökm təyin edir. Feili cəhətdən bir şeyi belə ki, edir və nə həddədir onda o hədd edir. Ki inşallah deyə-deyə qarnı qalma sizə. Bəzi e, qədim mənbələrdə deyək, bəzi bölgülərdə məsələn fərdi, ümumi qəza va qədər də bölürlər. Ki onun aşımız yoxdur. Əsas feili, qəza va qədər, elmi qəza va qədər. Yaxşı. Deməli, nədir bunlar? Elmi qəza və qədər. Elmi qədərin mən bəzən kitabın üzünə oxuyacam ta izah eləyək. Elmi qədərin mənası nədir? Budur ki, Allah hər bir şeyi yaratmazdan öncə. Yəni Allah istəyir ki, məsələn, insan yaratsın, düzdür? Allah Tala insanı yaratmadan öncə unun həddindən yəni bunun həddi olmalıdı. Nə miqdar olmalıdı? Məsələn, onun bədəni, forması, gölhkəmi, çəkisi e, nəcür olmalıdı ümətlə? Hədiyən ki onun tutumu, onun miqdarı, boyun çəkisi, boyun hündürlüyü deyək, çəkisi ümətlə həm çəkisi, yəni potensiallığıdır, çəkisi əhəng boyu, eni, uzunluğu müəyyən bir hədd. Necə olmalıdır görkəmi və onda hansı xüsusiyyətləri var? Yaradıldığı məsələn insan, məsaburdur, heyvan ola bilər, mələkdir ki, bunda hansı xüsusiyyətləri ola bilər? Məsəl Allah yaradı deyək, məsələn ağacı. Bir ağaç düz olmalıdı düz olmalı və meyvəsi olmalı deyil. Meyvəsi olan olsa onun xüsiyyətidir. Həddi isə onun düz uzun olmasıdır. Ağac var ki, uzun şama ağacı kimi uzun, məsələn, ya e, da çinar ağacı kimi uzun olmalı deyil, balaca olmalı və onun xüsiyyəti nədir? Meyvəsinin olmasıdır. Bu misal burdakı qarnıq qalmasın. Bir də oxuram. Allah hər hansı bir şeyi, məsələn, insanı Yaratma məsələsən öncə o insanın həddindən və qüvvətlərindən xəbərdardır. Bağdarlarına elmi qədər elmi cəhətdən yaradacağı o məxluqunun həddin bilir. Bəs qüvvətlərini bilir. Nədir xüsiyyət? Nədir məqsəd burada? Yəni muzərrəd. Nədir muzərrəd əzizə? Muzərrəd maddi bir şeyin əksidir. Müzerrəd, yəni mürəkkəb olmayan. Məsələn, bu insan elimlidir. Elm insan sifətidir, bəli. Bu maddi müzerrəddir, elm. Maddi deyil axı. Maddi budur ki, onun rəngi, iyi qoxusu, çəkisi, forması, falan-falan cəhətləri olsun. O maddidir. Müzerrəd maddi nəkisidir. Var, e, deməli Materia maddi bir şey. Düzdür? Var metafizika, yəni mücərrəd. Və bir-birinin əksidirlər. İnsanın elminin olması maddi yoxsa metafizikadır? Yəni materia yoxsa metafizikadır? Təbii ki, metafizika, yəni ki, mücərrətdir. Necə yəni mücərrəd? Yəni ki, bu elmin çəkisi yoxdur da. Deyək ki, Franka getsən elmi ölçsək, neçə kiloqramdır? Bu mümkün deyil ki. Nə rəngdədir? xasse formadalı. Mücərrədin, yəni e, maddi olmayanın bu xüsusiyyətləri olmur. Yəni bu e, maddi deyil. Bir də oxuyaq. Allah tərəfindən yaratdığı o e, məxluqun həddindən xəbərdardı. Yəni mən insan yaradıram, insanın boyu nə boydota nə qədə olmalıdır, gözü harda olmalıdır, İnsan bədəninin forması nəcə olmalıdır? Bunun xüsusiyyətlər xarici xüsusiyyətlərdir. Bir də var ki, onun daxili xüsusiyyətləri. Nə də bu xüsusiyyətlər? Müzarrat varlıqlarda onların zati xüsusiyyətləri. Yəni bu şey bunun zatından var, əvvəldən var, kökdən, anlama gəlmədi belə deyək. Maddi varlıqda isə zati xüssət nədir? Əlavə zaman, məkan, həcm miqdarı. İnsanın bədəninin forması bu məaddi bir şeydir də. Çünki insan baxır, e, onun çəkisini görür. Onun bədəninin forması necədir, arıqdır, köchlüdür, çəkisi nə qədərdir, boyu nə qədərdir. Zahiri bir şeylər zamanla, məkanla bəlli olur maddi cəhətdən. Amma o, o şeylər ki, mürərrətdir, məsələn, ağıl kimi, sevgi, kin, bunların forması və çəkisi məlum olmur. Yəni Allah Tala yaddıqlarının xüsusiyyətlərindən əvvəldən xəbərdardır. Eyni qədər nə oldu? Qısa tərif. Eyni qədər budur ki, Allah Tala məxluqatlarının nə ki gəldiyi xüsusiyyətlərindən əvvəldən xəbərdardır. Əvvəldən bilir bu necə olacaq. Forması nədir olacaq və hansı xüsusiyyətləri maliyyə olacaq? Bəs eylimin qəzası nədir? Qısa tərif. Qısa tərif. Onların vücuda gəlməsin zəruriliyini bilir. Bildi, bəli, mən yaratmaq istə, məsələn, issi bir şey yaratsın, düzdür? Bolda eylimin cəhətdən. Belə falan xüsusiyyətləri var, belə bunu görək və vəsairə. İndi yaratmaq istir ha. O yaratmaq istədiyinin zəruriliyinin bilir ki, bəli, bu yaranmalıdır. Bunun nə? Elmi qəza. Qəza nə demənsə, hökm. Artıq hökm verdi. Artıq qərar verdi ki, bəli, bu yaranmalıdır. Əvvəl onun xüsusiyyətlərini bilir, onun elmi qədər. Sonra başdır o barda qərar verir. Olar elmi hökm, yəni qəza. Elmi qəza isə Allahın əşyaların səbəbləri ki seçdüşdükdə o əşyaların zəruri olaraq var olacağını bilməsidir ki bu şey olmalıdır. Yəni Allah hər bir şeyini xüsusi şəraitdə və xüsusi səbəblərin təsir nəticəsində mövcud olacağının əvvəldən bilir. Belə getsə belə olacaq. Yəni Allahın hər bir şeyin xüsusiyyətlərini və onların vücuda gəlməsinin zəruriliyini bilməsi. Bu adlarla ilmi qəza və qədər. İkisi birdə ilmi qəza, axırıncı bu dediyimiz cümlə hər ikisini bir yığır. Deməli, Allahın hər bir şeyin xüsusiyyətlərini bilməsi ilmi qədərdir. Onun vücuda gəlməsinin zəruriliyini bilməsi isə ilmi qəzadır. Məlum olur ki, bu məlum olur ki, bu mənada olan qəza və qədər Allahın elminə aid məsələdir. Allahın ilminə aiddir o. Və elm sifətinin qollarındandır. Odur ki, Allah hər bir şeyin hansı xüsusiyyətlə və hansı şəraitdə Yeranacağını, məsələn üçün gül ağac. Nə vaxt yeranacaq bu? Nə vaxt bu düzərməlidir? Və öz varlığını necə davam edə etdirəcəyini bilir. Təyinlidir bu ağac olmalıdır. Ağacın xüsusiyyətlərini də e, bərləyin, sonra qərar verin ki, bəli, bu olsun. Və ağac necə boy atmalı, necə çiçək açmalı, meyvə verməlidir, hasil meyvələr verməlidir, deyil? Məsələn, söyüd ağacı bu həmvərməyəc, amma başqa bir iş görəcək və sarı cəhətlər. Fali ağdlanan məsələ də elə bundan ibarətdir. Yaxşı. E, təbiətin və dünyanın strukturu haqqında dialektikanın əksidir. Sonralar Deməli, vücuddan kənar mənasında istifadə olundu bu dediyim və adı dilimiz metafizika. Metafizikanın əsməsi meta sonra deməkdir fizika yəni ki təbiət. Əvvəllər adı bu olur, təbiətdən sonra çünki böyük bir metafizika, böyük başqa bir alam, mürərrəd. Dir amma sonralar e, bu metafizika təbiət və dünyanın strukturu haqqında mə dialektikanın e, əksidir əcid mənası. Amma sonra bu metafizika oldu. Deməli, vücuddan kənar mənasında. Nə angəc təbiətdən sonra vücuddan kənar mənasında işlənildi. Mən bir misal deyim, qətara inşallah gələni səs ibarət olan feili qaza va qədər də. Məsələn, bir misalda ola bilərsən ki, 100%, -100 fəzi, misal olmasın. Qanun var da, misal səhv yoxdur. İndi müəyyən miqdarda, demə görüm ki, ə kömək illər dinləyicilərimiz əzizlərimizə məsələn bir insan toyu görür görür ki mənim gələ toy idi düzdür nə qara qəbul edir evlənməyinin zəruriliyini qəbul edir aha qəbul edən şəxs nə has xüsusiyyətləri axtarır bir xanım olsun onda falan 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 xüsusiyyətləri olsun Yəni toy gördü, belə deyək. Toy gördü. Bu da hissədir ki, məsəl nə gözəldir, məsəl toydu, ailə qururlar. Qaravelici, falan-falan xüsusiyyətləri malik olan bir xanım olsa, bərabərdir, höküm verəcək də necəm. Əvvəl xüsusiyyətlər təyin edildi, falan-falan falan xüsusiyyətlər olsun. Sonra nə eləcəm? Ailə quracağam. Yəni əvvəlcə xüsusiyyətlər təyin olunur. Sonra xəttlə müqabilində tərəfin qərarı. Bu qədər Allah rəhmlə dilimizi artıq eləsin. Allahumma salli ala Muhammadin wa ala Muhammad wa ajil farajahum.